sahadan bile yok burada yok sanırım. Onda WhatsApp'la görüşüyor. Ben tanıştım bunun kardeşine. Hayır işte. Hayır tanıştı. Hayır onu yüz yüze danıştı. Belki hiç Kanera Paşayeva değil. Yüz yüze de telefonda. Tamam. Ben tanıyordum seni. Ben sizinle bir basma yumar. Ona konuşmadım. Dur geçelim. Kötü basıyorsun. Orada suçu basıyorsun. He olsun. Ama ne söylüyorsun? Ben de bilmiyorum. Ben Fethi'nin açıklamatın da var. Yok hayır yok sormasın da diğerinden gel dedi de diğerinden var. Wi-Fi'ye koşular. İndiden koşun çiz açacağız. Suda var interneti. Değerim var mı? Polise mi koşuyorsun? İşlere nasıl düşünüyorsun? 2 dolar ya da buranın. Değilir gelin Rab Paşa'ya zengi edeceğiz. Söyle mi? Değilene göre. Göre. Biz de istedik ki canlı danıştım bizimle, görüntülü. Belki sen de telefonun arkasında oturan Qanera değil, başkasıdır. Yok, belki de bu deyip ki, denen ki Qanera burada yok. Yok, hiç belki o bizimle danışmıyor telefonda. Yanındaki en yakın babamın. Geldi. Yani sen çok aralanma hala, Wi-Fi'dan arka kesilmesine. Saat 5'te dizen gece. Yok, 5 dakika. Ha, 5 dakika. Öyle işliyor ki ölmesin. Sen görmüyorsun. Ölmenin görmemeyi için eliyle lazım. Görmesin, bu işleri hallelesin. Biz de gidiyoruz Fəxri Xiyabanda. Elə bir tane çekiliş eləyək ki, ermənin için sağ olsun Azərbaycan vətəndaşı. Yığın. Görüntülü yığarsa. Denə görüntülü yoksa. Al. Bu səsli ya. Akşamınız xeyir olsun. Bura, bura, bura. Flora xanım əzizim. Bəli, bəli. Bacımız məni axtarıbsınız. Mən sizin gələcəyinizi bilmədiyim üçün mənə deyilməmişdim. Mən bilmədiyimsə deyiləm, şəhərdə də deyiləm. Bir görüş var idi, şəhər kənarındayım. Mən sabah böyük məmuriyyətlə gələ qoyun səsini işləyək. Ayrı-ayrılıqda da qəbul edirəm. Heç bir Qanera xanım, sizə bir dənə sual vermək olar, zəhmət olmasa. İmkan var, biz... Yo, mən bir dənə sual verim. Bizi görüntü yığın burada. Bilək ki sizsiz. Qanera Paşayevadır. Odur. Qanera xanımdır. Verin zəhmət olmasa. Bəl, axşamınız xeyir olsun. Salam, Qanera xanım. Bəli, bəli, bəli. Bu mənim telefonumdur. Mənim öz telefonumdur. Mənim öz mobil telefonumdur. Qanera Paşayevadır. Həm WhatsApp nömrəmdir, həm də normal nömrəm. Hamısı budur. Mən özüm sizə bugün axşam saat hazırda 9'da, sabah saat neçədə milli məclisdə mən gələcəm mütləq səhət edəm, sizi də özüm qəbul edəcəm, narahat olun, yaxşı mı? Sabah neçədə xanım? Siz biz akşam sizinle 9'da əlaqə saxlayacağıq. Siz sabah saat 11'de bizi. Yoxdur, mənlə əlaqə saxlamağa. Mənim nömrəm zaten sizin telefona düşdü mənim. Hə, indi biz siz səhər 11 tamamda siz bizə yer özü deyin ki biz sizi tuta bilək də tapa bilək. Mən sizlə Milli Məclisdə görüşəcəm. Milli Məclisin qabağında görüşərsiniz. Bəli. Qabağında yox. Sizin adlarınızı mənim köməkçim götürəcək. Şəhid Bəli, bəli, şəhidin valideyni. İndi sizin oradakı digər ailələrinizin telefonunu da mənə verin. Çünki biz sizi bir-bir o pandemiyaya görə hamını bizdən yox, yarım saat arayla sizi bir-bir qəbul edir. Bəli, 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 olsun, olsun. Bəli, bəli, hamısı, hamısı. Bura qoyuruq da, denə bura qoyuruq. Hə, istərsiniz buraya qoyaq, istərsiniz özünüzü atsaq, problem deyil. Onun telefon Deməli, Qanərə xanım, qulaq asırsınız. Bizim biz sizdən bir dənə xahişimiz var ki, hər bir qurumlar kimi, hər bir bizi elə bir qəbul eləməyənlər ki, nəzər yan çatdıraq nəzər üzə ki. Bəli, bəli. Çox sağ olun. Bəli, bəli. Thank you.
Çok sağ olun. Bir Deməli Gənirə xanım qurban olum sizə qoy heç bir deməli qoy belə danışaq da. Biz sizinlə heç nə bilim kimi kimi danışmırıq da xanım kimi, şəhid anası kimi. Siz bizi başa düşən kimi biz sizinlə danışırıq. Biz sizə o niyyətlə bəli. Biz sizə o niyyətlə müraciət eləyirik. Bizim bildiyimiz qədərindən mən özüm də evdə oturub fikirləşdiyim qədərindən mən bilirəm ki siz bizə kömək eləyəcəksiniz. Sizin köməyiniz dəyə bilər. Əlimizdən nə gəlirsə, gücümüzün çatdığı, əlimizdən nə gəlirsə bizim qulluğumuzda həmişə hazır. Minnətdarıq biz də sizə. Bəli, bəli, bəli. Minnətdar. Allah razı olsun sizden minnettarız. Deməli bizim inam yerimiz var sizə. Qadın kimi biz yaşa düşdüyümüzdən belə çıxır ki. Sabah ətraflı rahat söhbət edərik. Nədə yanımızda olan sizlər bizə çox sağ olun. Minnətdarıq. Hə hə. Amma siz gəlməzdən öncə keçdi xəbər verəcəksiniz ki, orada olardıq. Bilmədik valla, bilmədik. Amma narahat olun sabahsız. Yaxşı, minnətdarıq, çox sağ olun. Hə, çox sağ olun, çox sağ olun. Çox sağ olun, sağ olun. Gənirə xanım, Gənirə xanım nə dedi? Gənirə xanım danışdıq, dedi canla başla dedi, sizə nə lazımdır, siz köməyimiz əsirgənə bilməz. Nə vaxt qəbul olacaq? Sabah saat 11 tamamda olmalıyıq buyurun. Yes. Ama kanlı emlerdi. Ya sabit yazgın bana. Hoş. Zaten sağ ol.